Dünən səyahət məqsədilə gəldikləri Zaqatala rayonunda dağlıq meşəli ərazidə yolu azan və köməksiz vəziyyətdə qalan 2 nəfər Bakı şəhər sakini, rayon polis şöbəsinin eləcə də digər aidiyyatı qurumların əməkdaşlarının birgə iştirakı ilə çətin relyefli dağlıq ərazidən təxliyə olunub. Bunlar polis əməkdaşlarının da iştirakı ilə xəstəxanaya aparılıblar və tibbi müayinədən keçiriliblər.